Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. 1 avqust 2022-ci il tarixində Azərbaycan Respublikası Xarici İşlər Naziri Ceyhun Bayramov ilə Amerika Birləşmiş Ştatları Dövlət Katibinin Avropa və Avrasiya məsələləri üzrə köməkçisi Karin Donfrid arasında telefon danışığı baş tutdu. Xarici İşlər Nazirliyinin mətbuat idarəsindən verilən məlumata görə, tərəflər Azərbaycan və Ermənistan arasında münaqişə sonrası münasibətlərin normallaşması prosesinin mövcud durumu, Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzalandığı üç tərəfli bəyanatların, eləcə də Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin vasitəçiliyi ilə Azərbaycanla Ermənistan liderləri arasında iki tərəfli görüşlər nəticəsində bəyanatların icrası məsələləri barədə fikir mübadiləsi aparıblar. Telefon danışığı zamanı Azərbaycan ve Ermənistan arasında normallaşma prosesi üzrə növbəti addımlar, həmçinin qarşılıqlı maraq doğuran digər mövzular müzakirə edilir.